Her şey eləyirəm. Evdə 4 aylıq nəvəm var. Ona bir köməklik eləyəsiz. Özümün imkanım yoxdur. Kanalımıza müraciət edən Əntiqə xanım bildirir ki, 60 yaşı var. Təqaüd almadığından ailəsini dolandırmaqda maddi olaraq çətinlik çəkir. Əlavə edir ki, evdə 4 aylıq körpə uşaq var. Lakin imkan olmadığı üçün onun ehtiyacı olanları ala bilmir. Vətəndaş kanalımız vasitəsilə imkanlı şəxslərə müraciət edir. O, ailəsini dolandırmaqda ona yardım edilməsini xahiş edir. Hər şey eləyirəm. Evdə 4 aylıq nəvəm var. Ona bir köməklik eləyəsiz. Özümün imkanım yoxdur. Özümün reseptlərim qalıb əlimdə. Özləri Allah hamımıza kömək olsun. Mənə bir köməklik eləyəsiz. İmkanım yoxdur, ay oğul. Sizə qurban olun. Bir ana kimi sizə ərk eləyib deyirəm ki, mənə bir köməklik eləyəsiz.